Emin Ağalarov ikinci həyat yoldaşı Alyona ilə münasibətindən danışıb. Alyona ilə tanış olanda onun bir övladı var idi. Onun oğlu 16 yaşındadır. Mənim və onun övladlarımız yaxşı ünsiyyətdədirlər. Alyona ilə bir neçə ildir birlikdəyik və heç nəyi dəyişmək planlaşdırmıram. Onu çox sevirəm, o bunu yaxşı bilir. Bu sözləri xalq artisti Emin Ağalarov həyat yoldaşı Alyona haqqında danışarkən deyib. Əgəni şəxsi həyatından söz açıb və ikinci evliliyindən bəhs edir. Çətin xasiyyətim var. İş cədvəlim isə hər zaman doludur. Ya tikinti ilə məşğulam, ya da harasa uçuram. Həmişə Alyonanın fikrini dinləyirəm, onunla məsləhətləşirəm, çünki onun baş verən hər şeye qarşı öz baxışı var. Eyni zamanda mənə çox faydalı və düzgün məsləhətlər verir. Təbii ki, ayaq tərzimi dəyişməyim üçün də mübarizə aparır. Deyir ki, daha çox dincəl, vaxtında yey və yat. Az siqaret çək və alkoqol qəbul et. Alyona qızımızı böyütməklə məşğuldur. Hərəsə gedib uçsalar, onlarla vaxt keçməyə çalışıram. Xüsusilə də tətilə gedəndə hər zaman onlarla birlikdəyəm. Alyona yüksək üslub və zövqə malikdir. İşim çox olduğu üçün ona az diqqət yetirirəm. Yadıma düşür ki, ona bir qədər diqqət yetirməliyəm və bunu həmişə böyük məmnuniyyətlə edirəm. Ona sürprizlər etməyi sevirəm. Alyona həyatımın möcüzəsidir. Mənim Ağalarov Aliona ilə necə tanış olmalarından da danışıb. Aliona olmasaydı həyatım başqa cür idi. Onunla karaoke-də tanış olmuşuq. Bu mənim karaoke-yə gedib çıxış etdiyim dövrdə baş verdi. O zaman tamaşaçım yox idi. Karaoke-də oxuyurdum. Aliona karaoke-yə 15 dəqiqəlik gəlmişdi. Rəfiqəsi ilə gəldi, dayandı və getdi. Orada mahnı oxumadı. Sonra onunla görüşdüm, amma nömrəsini almadım. Daha sonra onunla yenidən görüşdüm. Ona yaxınlaşdım. Məni xatırladı. Onu o qədər bəyəndim ki, başımdan çıxara bilmədim və çıxarmağa dəcəhət etmədim. Əvvəl düşündüm ki, onun övladı, həyatı var, mənim də öz həyatım. Ancaq sonra illər keçdikcə başa düşdük ki, bəlkə də kifayət qədər ciddi bir şey əldə edə bilərik. Sonra toyumuz oldu, amma biraz sonra ayrıldıq. Pandemiya dövrünü ayrı yaşadıq. Sonra anladım ki, düzgün etmədim. İndi biz yenidən bir yerdəyik. Hər şeyin yoluna düşdüyünnə şadam. Əmin bildirib ki, yenidən övladı olmasını istəyir. Amma Alyona buna qarşı çıxır.